50 ildir bu kənddə yaşayırım. Bizim bu küçənin yolu bizi elə vəziyyətə salıb ki, uşağın da yanında xəcəllə çəkirik, böyüyün də yanında xəcəllə çəkirik, gələn qonaqların da yanında xəcəllə çəkirik. Neçə gündür yağış kəsib, hamımız bilirik. Bax, buradan keçə bilmirdik biz. O tərəfdən qabaqdan keçə bilmirdik. Maşınla keçə bilmirdik, nəinki uşaqlar. O günü mənim qohumlarım gəlib Füzuliyə keçib, deyirəm, niyə dönmürsünüz? Deyir ki, biz iki dəfə Sumqayda qayıdaq gəlir, çünki giriblər bizə. O küçəyə gəlməyik. Söhbət Saatlının 7000-ə yaxın sakini olan Qaranuru kəndindən gedir. Birinci Qarabağ müharibəsi şəhidi Zahid Əsgərovun adını daşıyan küçənin sakinləri bildirir ki, yollar illərdir bu vəziyyətdədir. Hansı dövrdə yaşıyorum? 3 kilometr bu yolun uzunluğu var. Bu küçənin 5-6 şəhidi var. Təkəli tək küçənin kəndi demirəm. Bu yolumuz göz qabağındadır. İcra hakimiyyətinə gedib bu barədə şikayətlərimizi bildirmişik. Halbuki müəyyən vədlər verilərək elə cəmaatın illərlə sakitləşdiriblər, çəkiləcək, düzəldəcək filan bəs məkan. Neçə dəfələrlə cəmaat özü vəsait qılıb 10 manatdan kamazlarla çala, daha çox çala olan hissələrə qrəbil tökülüb. Yağış yağdı, bir həftə, 10 gün uşaqla məktəbə gedə bilmir. Təcili tibbi yardım gəlib vaxtında xəstənin üstünə çata bilmir. Öz maşınlarımız dağılır, halbuki misalsın güclü bir qazancımız yoxdur, biz onu bərpa eləyə bilək. Bu kəndin yolu 80-ci ildə Sovet hökuməti vaxtında düzəlinib. Ondan sonra bu küçəyə bir dənə iş görülməyib, qardaş. 21-ci əsrdə belə yol olar. Allah haqqı palçıqda gedmək olmur. Kimə nə deyəsən? Deyirsən, baxmırlar. Çəkiliş aparılan zaman yolun bir hissəsində təmir işlərinə başlandığını şahid olduq. Bələdiyyə sədrinin açıqlaması isə belə oldu. 3-4 il bundan qabaq vətəndaşlar müraciət eləmişdi bura. Bəri başdan o başa kimi, yəni çınqıl tökmüşük, yəni özü də gördüyünüz kimi. Yəni bu asfalt deyir ki, bu çınqıl 1-2 ilə 3 il çəkirdi, 4 il çəkirdi ki, ondan sonra gərək bir də tökəsiz. Və eyni zamanda bizim vəsaitimiz olmadığı üçün var, yəni vergi cəmaatın borcları var. Onları versək yenə çınqıl, qismən çınqıl tökə bilərik. Kənsədə özü də bu küçədə yaşayır. Kənsədindən bir neçə gün bundan qabaq biz bir 10 gün olar ki, dedik ki, bu yolu düzəltmək lazımdır. Qrabil tökülüb bu başda və ki, görərsiniz. Qum da tökmüşük, qrabil də tökmüşük ki, dalın neşidə yenə gətirək, bu yola gücümüz çatandan qrabiliyə geçsin. Asfaltda ki, nə bələdiyyənin, nə kənsədinin, nə büdcəsi yoxdur ki, o asfaltı vurmağa, asfaltda bilirsiniz, neçədir.